Laçın yolunda keçirdiyimiz dinç aksiya devam edir. Sülhməramlılar adi qaydada dayanıb bizi seyr edirlər. Təhlükəsizliyimiz isə yüksək səviyyədə təmin edilir. Bu sözleri Kanal 13-a hazırda Laçın yolunda keçirilən dinç aksiyada iştirak edən nəqliyyat eksperti Elməddin Muradlı deyib. O bildirib ki, Daxili İşlər Nazirliyi əməkdaşlarının ərazidə olması aksiya iştirakçılarında ruh yüksəkliyi yaradır. Biz General Volkovla görüş tələb edirik. Az öncə sülhməramlılara üçtərəfli bəyanatın müddialarını da xatırlatdıq ki, işlərini bilsinlər. Düzü inanmırdıq ki, onlar bizimlə konfliktə girsinlər. Özləri də görürlər ki, onların qarşısında Azərbaycan xalqı və Azərbaycan polisi dayanıb. Ermənilər deyir ki, güya sülhməramlılar aksiyanı saat 12-də dağıdacaqlar. Bu mümkün deyil. Separatçılar torpaqlarımızda bizə qarşı yüzlərlə təxribat törədiblər. Sülhməramlılar hansı birinə müdaxilə ediblər? Onların vəzifəsi sülh yaratmaqdır. Biz hər an hər şeyə hazırıq. Bizə dəstək olan hər kəsə minnətdarıq. Sosial şəbəkələrdə də xalqımızın birliyini görüb daha da ruhlanırıq deyə Elməddin Muradlı vurğulayıb. Qeyd edək ki, Ermənistan hakimiyyətinə yaxınlığı ilə seçilən Baqramyan 26 Telegram kanalı Rusiya sülhməramlılarının Laçın yolunda keçirilən dinç aksiyanı dağıtmağa hazırlaşdıqlarını iddia ediblər.